Ermənistan öz işğalçılıq siyasətinin ağır nəticələrini yaşayır. Biz isə haqlı olan tərəfik, tarixi ədaləti bərpa edirik və bunun bir xalq olaraq qürurunu və sevincini yaşayırıq. Bütün Azərbaycan, bütün dünya Azərbaycanlıları sevinir. Hər kəs qələbənin sevincini yaşayır. Bütün Azərbaycanlılar, hər kəs Ali Başkomandana, hər kəs Azərbaycan ordusuna minnətdardır. Qarabağ Azərbaycandır. Bugün o qədər sevincliyik ki, dillə deyiləcək qədər deyiləcək də bugün nər gözdürük, şükür Allah, Allah şükür olsun. Elə bir 30 illik yuxudan ayıldıq, şükür Allah'a, çox sevincliyik. Bu xalq 30 ildir bu qələbənin arzusundadır və çox şükürlər olsun ki, Allahımız bu xalqımıza bu qələbəni nəsib edib. Günləri sevincimizin həddi hüdudu yoxdur. Mən özüm Laçınlıyam, birinci vətən müharibəsinin veteranıyam. Bu gündən gözəl bir gün yoxdur. Yaşasın Azərbaycan xalqımız, yaşasın cənab prezidentimiz, yaşasın Ali Başkomandanlarımız. Allah əsgərlərimizi qorusun, Allah şəhidlərimizi də rəhmət eləsin, analarının qarşılarında baş əyirik. Mənim doğma torpağım işğaldan adırılıb. Cənab prezident böyük bir imza sənətə atdı. Biz onunla fərqlənirik. Mənim də yazdığım şey deyəm, dalğalanır bayrağımız Şuşada. Artır hər gün rövnağımız Şuşada. Əzəldəndir oyrağımız Şuşada. Halal olsun qeyrətinə rəhbərin. Vurulmuşam qeyrətinə rəhbərin. Hamı oyaqdır. Sevincimizin həddi hüdudu yoxdur. Yaşasın Azərbaycan. Əbəs deməmişdilər. Şəhidlər ölməz, torpaq bölünməz. Bugün bizə yatmaq yoxdur. Bütün Azərbaycan xalqı, bütün Türk xalqı bu sevinci yaşayır. Həqiqətən bizim üçün çox gözəl bir hissdir. Bunu dillə ifadə etmək olmur. Bunu yaşamaq lazımdır. Həqiqətən biz bunu yaşayırıq. Qarabağ Azərbaycandır. Nida prezidentimizin dediyi kimi, Qarabağ bizimdir, bizim olacaq, bizim də oldu.